Ermənistan hərbi birləşmələrinin sərhəddə törətdikləri təxribatdan sonra Moskvada və Rusiyanın başqa iri şəhərlərində yaşayan azərbaycanlı biznesmenlər ermənilərlə ticarətdən imtina ediblər. Moskvanın ən böyük meyvə-tərəvəz bazarı sayılan Food City-də çalışan azərbaycanlılar ermənilərdən ərik, gilas, gilənar kimi tez xarab olan mövsüm meyvələrinin alışını dayandırıblar. Bunun nəticəsində ermənilərin bütün malları əllərində qalıb. Böyük yük maşınları ilə dolu mallar tullantıya çevrilib. Bu qeyri-rəsmi sanksiyanın genişlənəcəyi ölkənin digər regionlarında da tətbiq ediləcəyi gözlənilir. Bu xəbər dünən axşamdan yayılıb, qərar dünəndən verilib. Hər kəs də buna əməl etməyə canbaşla hazırdır. Artıq Moskva, Sankt-Peterburq, Surqut və bir çox şəhərlərdə buna əməl edilməyə başlanılıb. Deyim ki, aldığım məlumata görə, məsələn, bəzi şəhərlərdə də artıq elanlar yazılır və topdan deyil, hətta pərakəndə ticarət məsələlərində də ermənilərlə, ermənilərdə nəsə almaq və onları nəsə satmaq qadağan, yasaq olunub. Qeyd edək ki, Food City azərbaycanlı iş adamları Qod Nisanov və İlham Rəhimova məxsusdur.